siz bu Azərbaycan xalqını Allahdan arendaya götürmüsünüz? Niyə görə mən yaşamamalıyam? Nəyə görə mənim konstitusiyon hüquqlarım pozulmalıdır? Eləcə də Azərbaycan xalqı, nəinki Gəncədə, bütün Azərbaycanda bu xalq sürünür, zulümlə yaşayır. Buna yaşayış demirlər. Gəncə şəhər sakinləri fevral ayında növbədən kənar keçiriləcək olan parlament seçkiləri ilə bağlı kanalımıza öz münasibətlərini bildiriblər. Həmin müsahibəni təqdim edirik. Sizcə müxalif siyasi partiyalar və müstəqil şəxslər iştirak etməlidirmi seçkilərdə? Onların subyektiv fikirləri partiyaların qərarlarından asılıdır və müstəqil insanların da öz fikirlərindən asılıdır. İstəsələr iştirak edə bilərlər sizcə. Səsələ iştirak etmək olan işlərdən müdaxilə etmək fikirləri olmaz. Nizam mən, buyurun, siz nə deyə bilərsiniz? Belə deyə bilərim ki, əgər bizdə seçki qanunları dəyişilməsə, bu seçkilərin heç birinə mən inanmıram və inanası da deyiləm. Çünki həmişə bu seçkidən, qutudan hakimiyyətin istədiyi adam çıxır. Demokratik seçki Azərbaycanda yoxdur, olmayıb. İnanmıram ki, bu səfər də demokratik seçki keçirməyinə inanmıram mən. Buyurun, mənim siz özünüz təqdim edin. Yusufov Elxan Oğuzov. Sizin münasibətiniz? Mənim münasibətim odur ki, əslində qalsa demokratik seçki keçirilsəyir. Nəticəsi əvvəlcədən məlum olan bu seçkini getməkdən getməmək yaxşı. İndiyə kimi olan seçkilər onu təsdiq edir bir mənim aləmində. Seçkini salırlar ortaya ki, biz demokratik seçki keçirəcəyik, gəlin bizlə seçkidə iştirak edin. Bilavasitə deyir ki, bizim 700 neçə min, yəni Azərbaycan partiyasının ordusu var, yəni üzvləri var. Əgər sizin həqiqətən də özünüzə inansınız, o qədər üzvləriniz varsa da, bu haqsızlığı da ortaya gətirib, qeyri-demokratik seçki keçirmək, bu xalqın səsini oğramaq kimə lazım idi? Elə doğrudan deyil, özbirləriniz var idisə da, gedib elə verin, qoy gəlsinə sizə səs versinlər, udun. Bunların bir məqsədi var qabaqda. Azərbaycan xalqı bundan da pis günə düşməli ki, millət acından ölsün, millət pis gündə yaşasın və bir mənalı şəkildə millətə zulüm verirlər. Daha sonra vətəndaşlar Gəncə şəhərinin yeni icra başçısı haqqın fikirlərini bildiriblər. Qeyd edirlər ki, Elmar Vəliyevdən fərqli olaraq yeni icra başçısı vətəndaşları qəbul edib şikayətlərini dinləyir. Lakin onları yerinə yetirmək gücünə malik deyil. Əlavə edirlər ki, Azərbaycanın bütün rayonlarında şəhid ailələrinə evlər verilsə də, 12 min şəhidi olan Gəncə şəhərində bu məsələ ilə bağlı evlər tikilmir. Elmar Vəliyevdən fərqli olaraq bizim bu yeni icra başçısı düzdür, insanları qəbul eləyir, bütün problemlərə qulaq asır, ancaq onları yerinə yetirmək iqtidarında deyil. Ona görə ki, onun gücü çatmır bir mənalı olaraq. Çünki bu rejim hələ Gəncə şəhərində bugünə kimi, 1994-cü ildən bugünə kimi Qarabağ əlilləri, şəhid ailələri ev ala bilmir. Azərbaycanın bütün rayonlarında şəhid ailələrinə evlər verilir, televizorda göstərilir. Bütün rayonlarda evlər paylanılır. Gəncə şəhərində isə bugünə kimi evlər verilmir. Niyə? 12 min şəhidi olan bir böyük bir şəhərin bugünə kimi şəhidinə ev verilmir. Nə üçün verilmir? Nə üçün tikilmir? Nə üçün bizim konstitusiyon hüquqlar pozulur? Əlillərin xəstələnməsi onların ölümünə səbəb olur. Niyə? Nəyə görə pulsuz əlillərə pulsuz dərmanlar verilmir, pulsuz müalicələr keçirilmir? Ona görə də əlillər məcburiyyət qarşısında qalıb, banklara müraciət edir və banklarda boğulur. Banklarda nəyə görə mən Qarabağ əlili 29%-lə mən kredit götürməliyim? Nəyə görə? Nəyə görə Ermənistan kimi bir yerdə kredit 7%, Ukrayna kimi bir dövlətdə 4%, Azərbaycanda 29%. Bəs mən bu pulu necə qaytarmalıyam? Mən iynə dərmanıma çatdıra bilmədiyim pulu nəyə görə mən indi həm kirə pulu verməliyəm, həm ac qalmalıyam, həm dərman almalıyam, həm həkimlərə pul paylamalıyam? Niyə?
Nə üçün konstitusiyon hüquqları mənim pozulmalıdır? Vətəndaşlar əhalinin sosial durumu ilə bağlı olan sualımıza cavab olaraq bildiriblər ki, Gəncə şəhərində əhalinin vəziyyəti heç də ürək açan deyil. Bəzi ailələr var ki, maddi sıxıntıdan əziyyət çəkirlər. Xalqın aldığı məvacibə baxanda, bu təqaüdə çıxmış insanların aldığı təqaüdə baxanda bu insanlar yaşaması mümkün deyil. Sadəcə olaraq biri-birindən borc alaraq, kimsə nəsə bir deyil, işlər, kimsə qapısında işləyir, yaşam qədri qazanır, ailəsinə baxırsa da çox ağır gündədir. Mən sizə deyir, Azərbaycan, ümumiyyətlə Azərbaycan xalqı bu gündədir. Azərbaycan xalqı acınacaqlı gündə yaşayır. Baxın, dünyanın ən varlı dövləti Azərbaycandır. Bu, etiraf olunmasa, bunlar tərəfindən var. Biz bilirik ki, Azərbaycanın varlı dövləti 5 dənə Azərbaycan kimi dövlətə imkan yaradır ki, yaşayabilsin, istədiyi kimi. Çünki Azərbaycana Allah Taala bütün varlı dövləti vermişdir. Su pulu verirsən, kommunal xərclərə pul çatdırmaq olur. Deyil, necə yaşamalıyam və necə tərifləməliyəm mən bu Yeni Azərbaycan Partiyasının gördüyü işləri ki, bəli, xalq yaxşı yaşayır. Mən öz çalımda götürürəm ki, Azərbaycan xalqı, nəinki gənc əhalisi, ümumiyyətlə Azərbaycan xalqı çox acınacaqlı günlər yaşayır. Çox pis günlər, bundan o tərəfə yolu yoxdur. Bunlar həmişə deyir ki, özləri üzr istəyirəm, Yeni Azərbaycan Partiyası, başda onların rəhbərləri olmaqla deyir ki, Azərbaycan xalqı bu qədər iqtisadi inkişafa malikdir, ancaq Ermənistan iqtisadi tənəzzülə uğrayır. Ancaq onlar necə olur ki, onların təqaüdçiləri bizdən təqaüdü çox alırlar. Maaşlar da bizdən çox alınır. Və Gürcüstan da onun kimi, yəni yaxın qonşumuz olan. Bunu necə biz müqayisə edək və necə qiymətləndirək ki, Azərbaycan xalqı yaşayır. Dolanışıq mən deyim ki, valla, hamı bir-birinin 20 qəpiyi, 50 qəpiyi ilə dolanır. Hamı bir-birindən borc ala-ala ölməmək üçün o qonşudan bir maaş alır, bu qonşudan bir maaş alır. Bu dolanışıq deyil, bu yaşayış deyil. Bütün xarici dövlətlərin nümayəndələri Azərbaycana gələndə bir mənalı şəkildə Azərbaycan xalqına gülürlər. Siz bu Azərbaycan xalqını Allahdan arendaya götürmüsünüz. Niyə görə mən yaşamamalıyam? Nəyə görə mənim konstitusiyon hüquqlarım pozulmalıdır? Eləcə də Azərbaycan xalqı, nəinki Gəncədə, bütün Azərbaycanda bu xalq sürünür, zulümlə yaşayır. Buna yaşayış demirlər. O dərəcəyə çatdırmısınız, xalq kütləvi şəkildə qaçıb xarici dövlətlərdə, Rusiyada və bütün dünyanın dövlətlərində bir tikə çörəkdən ötəri gedib qara qul kimi yaşayır. Bəsdirin bu xalqa zulm elədiniz. Azərbaycanda lazımı qədər ziyalı, ağıllı, müdrik insanlar var ki, vətənini də sevir, xalqını da sevir.